məşhurların insanların həyatına təsiri nə qədərdir və bu onların o pis mən müsbət təsiri orada görmürəm və onların o pis təsirindən bunları necə xilas eləmək olar və o mənfi kəsimə alternativ formalaşdırmaq mümkündür bizim cəmiyyətdə ümumiyyətlə. Bu suala bir şeylər də əlavə etmək istəyirəm. Məsəl üçün bir də bizim həmin o cəmiyyətə təsir edə biləcək blogerlər, influencerlər travmalıdır bəziləri. Çünki bəzi bir mənalı şəkildə. Hə, fokuslandığı mövzulardan çox cinsəllik var, qadın-kişi münasibəti var, orada bərabərsizlik falan və yəni baxırsan ki, biri ancaq fokuslanıb kişini pisləməyə ki, yəni kişi belədir, kişi elədir. Biri fokuslanıb ancaq qadınları pisləyir. Onlar biraz çox açıq şəkildə nə isə deyirlər və onları izləyənlər də alqışlayır ki, əladır da, bu müstəqildir, bu azaddır, bu filan sözü çəkinmədən, utanmadan deyir. Yəni bax bunların təsirləri mənə görə yəni öz travmalarını sadəcə yeridirlərmiş kimi gəlir. Və həyasızlıq bir növ sanki bir uğur və yaxud da normaya çevrilir. Yəni bu adamın həyası yoxdursa, utanan yeri yoxdursa, bu güclü insandır sanki. Yəni bu sərhədsiz insandır. Hər bir mövzu ki, ümumiyyətlə gündəmə gəlir, müzakirə olunur sosial mediada, gətirib stolun ətrafına iki ekstrem ucu oturdurlar həmişə. Məsəl üçün heyvan haqqlarından müdafiəsindən falan misal verirdi. Bir tərəfdə insan sevməyən, ailə qurmamış, evdar bir xanımdır, ailə qurmayıb və 46 dənə pişiyi var. Məsələn, belə bir anormal bir fiqur gətirib otuzdururlar. Bu bir tərəfdə də maniakal bir insan ki, müzakirə edir ki, mən görəndə məsələn pişiyi təpiyi vura bilərəm ya yox, məsələn əslində niyə vura bilməyim. Bu tərəfdə də belə bir şey. Yəni heyvanlar məsələsini müzakirə eləyən nə bu uc olmalı deyil, nə o uc. O insanı sevmir, insan tanımır. Bu da heyvanla münasibət qura bilmir. Yəni bir sağlam insan niyə elə bir müzakirə eləsin də özü. Hər ikisinin sayı ümumiyyətlə azdır da. Həm azdılar, bəli, amma səsləri bu möhkəm çıxır bu ekstrem ucların. Oradan çıxış eləyərək sonra da deyir ki, bu baxsaz deyir bütün mövzularda belədir. Siyasi şeylərdə, proqramlarda, müzakirələrdə ekstrem uclar, sosial məsələlər olsun, ekstrem uclar. Yəni bu biraz da diqqət ekonomiyası var hal-hazırda və diqqət çəkmək puldur dediyiniz kimi. Siz dediniz hətta ciddi. Yəni o tamam ayrı bir sistemdir də. Belə bir sistemdə bəli, əgər diqqət çəkmək puldursa, artıq həqiqət yox, diqqət meyar olursa, insanlar təbii ki, o uc səsləri gətirib çıxarırlar, çünki onların səsi möhkəmdir. Onlar da absurd şeylər deyirlər və durmadan artıq bu bir dənə kanal deyil də, bu kommunist dövrdəki şey deyil, bir dənə ASTV olsun, hamı ASTV-yə baxsın. Artıq podkastlar, fərqli onlayn TV-lər, YouTube kanalları, fərqli televiziya kanalları, radiolar və s. Hərənin öz sosial şəbəkəsi, unutmuşam ümumiyyətlə müəllifin adını, o deyirdi ki, yaxın gələcəkdə hamı məşhur olacaq, amma bir saniyəliyinə. Artıq məşhurluq anlayışı da biraz dəyişib. Artıq fikir versəz, mənim məsələn özümün TikTokda videom var, 300 mindən çox baxış gəlib ona. Amma məni şəhərdə göstərsəz ki, məsələn bu kimdir, tanımır heç kim. Bu da var. Mən bir saniyəliyinə orada bütün Azərbaycanın tanıdığı insan oldum və məsələ orada bitdi. Artıq hamının uzun illər tanıdığı insanlar biraz azalır. Belə bir şeydə, yəni sistemdə ki, diqqət ekonomiyası hökm sürür. Təbii ki, o ekstrem ucları gətirib otuzdururlar və bu bütün kanallarda, bütün sosial şəbəkələrdə bu formada gedir. İndi sizin suala qayıdıram. Bunların insanlara yol göstərməsi düzdürmü, faydalıdırmı? Təbii ki, deyil. Yəni əgər diqqət ekonomiyası olmasaydı, mən stolun ətrafında hər dəfə o ekstrem ucları gətirib otuzdurmasaydım, bir orta nöqtədə oturan bir normal adam gətirib otuzdursaydım, amma burada tək məndən asılı deyil, otuzdursaydım və cəmiyyət də ona baxsaydı, baxmır məsələ oldu. Cəmiyyət o ekstrem uclara baxır. Cəmiyyət nə bilim o seksual şeylərdən açıq şəkildə danışan insanlara qulaq asmaq istəyir. Kimsə və ya ona qulaq asırlar, ya da ümumiyyətlə seksdən qorxan, bunu tamamilə bir xoxan kimi göstərən ki, sanki elə bir şey yoxdur. Yəni insanlar, bunların ailəsində belə şey yoxdur. Biz demiriksə yoxdur. Necə? Biz demiriksə yoxdur. Hə də, yəni danışılmayıb, yəni bizim evdə seks yoxdur söhbəti kimi, yəni ya bu insanlar gəlir, ya o insanlar gəlir ki, bu da deyir ki, ev yox, elə küçədə də seks olmalıdır. Qardaş, bunun bir orta yolu olmalıdır. Yəni bunları gətirmirlər və cəmiyyət də qulaq asmırsa, təbii ki, mən belə bir şəraitdə istəməzdim ki, yəni öz adıma deyim ən azından, mənim övladlarıma yol göstərən insan bu kimi belə ekstrem insanlar olsun istəməzdim. Eləcə də heç kimin balasına elə insanın yol göstərməyini istəməzdim. Amma təəssüf ki,
biraz insanların tərbiyəsində hal-hazırda həmin bu insanların rolu az qala valideynin rolunu da üstələyir. Əvvəl valideyn yazırdı insanın tərbiyəsini belə deyim və verirdi çapa. Nədirsə odur. İndi elə deyil. İndi valideyn yazır, amma sosial şəbəkədəki bu insanlar da son redaktəni də eləyirlər. Onlar təsdiqləyirsə artıq övladın belə deyim beyninə o həkk olur, çap olunur ki, hə bu düzdür. Ona görə valideynlərin də işi biraz çətindir. Hansısa bir struktur yoxdur valideyn üçün ki, yapışsın ondan və övlada başa salsın ki, bu düzdür mütləq şəkildə, budur həyat tərzi. Onu deyə bilmirsən artıq. Nəyə söykənəcəksən? Dini dəyərlər deyirsən, sorğulanır. Qəbul eləyəni, eləməyəni. Mentalitet deyirsən, sorğulanır. Qəbul eləyəni, söyən də var bunu. Buna var gücü ilə yapışan da var, amma bunu söyən də var. Yəni bir orta yol yoxdur da. Hər şey sorğulanan bir şəraitdə övlada bir mütləq prinsip vermək artıq çox çətindir ki, şəraitdən asılı olmayaraq həqiqi olsun, doğru olsun və sən deyəsən ki, 20 il müddətincə bu həqiqətdən yapışa bilərsən, bu qoymayacaq səni batmağa. Elə bir şey yoxdur artıq. Hamısı saman çöpüdür. Yəni bu gün bu həqiqətdir, situativdir yəni. Sabahki şərait elə dəyişir ki, özün görürsən ki, mən dünən övladıma dediyim bu şey heç bu gün funksional deyil. Və mən dürüstlüyü aşılayıram övladıma. Görürəm ki, dürüst olduğu üçün o öz dost çevrəsində bully olunur, qısnamaya məruz qalır və yaxud da ki, biraz daha gənc yaşıdır. Dürüstlüyünə görə işdə o bəyənilməyən insana çevrilir. Qovulan insana çevrilir və yaxud da ki, danışığın bilməyən insan roluna girir bəzən ki, bu müdirlə məsafəli danışa bilmir. Amma halbuki hörmətsizlik eləməyib, sadəcə öz dürüstlüyünü ortaya qoyub. Məcbursan övladığı gələcəkdə yaşaya bilsin deyə, mühitə uyğun, sən məcbursan övladığı siyasətçiyə çevirəsən. Bala burada belə ol, bala orada elə ol, bala onunla belə münasibət qur, hər adama güvənmə, hər adama açıq olma, dostlarını belə seç, elə seç. Bu şəraitdə də uşaq nətər güvən hissi ilə böyüyə bilsin. Artıq hamıya bir şeylə baxır da, şübhə ilə baxır. Belə bir şəraitdə ona görə çox çətindir. Valideynin də işi çətindir. Valideynin gücü də azalıb artıq və bu fonda mən valideynin evdəki öyrətmə mexanizminin zəiflədiyi bir şəraitdə hansısa bir blogerin və yaxud da ki, internet fenomeninin o funksiyanı öhdəliyinə götürüb mənim övladıma tərbiyə verməyini təbii ki, istəmir. Uşaq dəmlənə bilmir, uşağın dəyərləri formalaşa bilmir, uşaq özünü tapa bilmir, tanıya bilmir. Ona görə də yəni ehtimal çox azdır ki, mən internetdən hansısa bir belə deyim də müsbət şey gözləyim uşağın tərbiyəsinin və yetişməsinin istiqamətində. Uşağın dəmlənməsi ilə bağlı maraqlı suallarımız olacaq bizim. Mən başıma gələn məsələni daş. Mən harca 5 ilə yaxın universitetdə müəllim kimi işləmişəm. Orada indiyə qədər məsələn mənim yadımda qalan bir 3-4 hadisə varsa, biri də hardasa 3-cü kurs tələbəsinin mənə verdiyi sualdır, xanım tələbədir. O mənə vermişdi ki, bir bloger haqqında sual verir. Bloger də xanımdır. Bloger də belə deyim də xanımlara xas da, yəni fiziologiyasına xas şeylər ki, məsəl üçün bu aylıq durumları olsun, məsəl üçün müxtəlif bir situasiyalar olsun ki, onlarla bağlı çox açıq danışır. Yəqin ki, məlumdur da indi hansı xanımdır. Açıq danışır və kişiləri çox pis tənqid eləyir. Yer gələndə heç o xanım bloger öz anasını da tənqid eləyir ki, mənim anam 26 yaşında neçə övladı var idi, amma mən belə subayım dedim. Bu tələbənin mənə sualı o idi ki, müəllim, onu izləyirsiniz? Dedim, yəni tanıyıram onu. Qabağıma çıxıb da search edirəm, çıxır qabağıma. Amma yəni belə izləyicisi deyiləm. Deyir, bəs bəyənirsiniz onu. Yəni mən onu çox bəyənirəm. O mənim idealımdır. Mən belə özümdən ixtiyarsız əsəbləşdim də. Yəni deyirəm, o necə yəni sənin idealın ola bilər də? Nəyinə idealdır? Nəyini yeyib? Hansı bir uğuru var? Sən onu izləməklə, onu bəyənməklə nəyə çatacaqsan? Sən yaxşı təhsilmi alacaqsan, yaxşı işmi tapacaqsan? Yəni həyatda o sənə nə verəcək? Heç nə. Sadəcə bunu niyə demək istədim? Yəni təsiri çoxdur.